Salam Mix sınaq bir testlərimizdə növbəti suala baxırıq. Mətnə əsasən dövrün xüsusiyyətini müəyyən edin. Hərəkat zamanı ehtiyat tədbirləri görmək üçün xüsusi komissiya təşkil edildi. Şəhəri müdafiə etmək üçün varlılar üzərində müharibə xərci adlanan xüsusi verici qoyuldu. Cənubi Azərbaycan, Urmiya, Ərdəbil, Marağa, Salmas, Maku, Zəncan, Xalxal və başqa şəhərlərində də əncümənlər yaradıldı. Əncümənlər. Deməli, burada bizim üçün iki ipucu var. Müharibə xərci vergisi və əncümənlər. Yəqin ki, bu hamımıza məşrutə hərəkatını xatırladır. 20-ci əsrin əvvəli 1905-11-ci illərdə məşrutə hərəkatı baş verib, bu bizə xatırladır. Bu mətn bizə nə üçün lazımdır? Dövrü müəyyənləşdirmək üçün. Deməli, hansı dövrdən söhbət gedir? 20-ci əsrin əvvəlindən söhbət gedir. Mətn bizə bunun üçün lazım idi ki, biz dövrü, mətnə əsasən bu dövrü tapaq və bu dövrə aid variantların içərisindəki xüsusiyyəti müəyyənləşdirək. 20-ci əsrin əvvəlinə aid hadisə tapmalıyıq. Amma şərt deyil ki, tapdığımız hadisə Cənubi Azərbaycana aid olmalıdır. Ümumiyyətlə, bizdən dövr soruşulur. Yəni, 20-ci əsrin əvvəlinə aid hər hansı bir hadisə tapmalıyıq. A variantı Cənubi Azərbaycanda ilk anti-imperialist hərəkat nəticəsində əncümənlərin yaradılması. İlk əncümənlər 1906-cı ildir, 20-ci əsrin əvvəlidir, məşrutə hərəkatındadır elə. Amma bunu götürməyəcəyik, çünki ilk anti-imperialist hərəkat Təmbəki üsyanıdır, 1891-92. Bunun nəticəsində əncümənlər yaradılmayıb. Yanlışdır, məşrutə nəticəsində yaradılıb. Şimali Azərbaycan ilk mütəşəkkil tətil nəticəsində Mazut Konstitusiyasının imzalanması. Mazut Konstitusiyası 1904, bu da 20-ci əsrin əvvəlidir. Amma yanlış olan bu hissəsidir. İlk mütəşəkkil tətil 1895-ci ildir. Ona görə B də yanlışdır. Demək olar ki, indiyə qədər bu sınağı işləyənlər, bu sualı yazanların əksəriyyəti bu suala doğru cavab olaraq C-ni götürüblər. Cənubi Azərbaycanda məşrutə hərəkatı adlanan Milli Azadlıq Hərəkatının baş verməsi. Məşrutə hərəkatı və mətndə də məşrutə hərəkatından bəhs olunur, amma bu cavab deyil. Niyə? Çünki məşrutə hərəkatı Milli Azadlıq Hərəkatı deyil. Milli Azadlıq Hərəkatında ən azı muxtərə tələbi olmalıdır. Muxtərə tələbi ilk dəfə 1917-ci ildə Xiyabani hərəkatındadır. Yəni, bu Milli Azadlıq Hərəkatı deyil. Onların tələblərinə baxsaq, İranın demokratikləşdirilməsi uğrunda olan parlament çağırılsın, xaricilər qovulsun ölkədə, İran demokratikləşdirilsin, konstitusiya qəbul olunsun. Yəni, orada azadlıq motivi yoxdur. Ona görə yanlışdır. Şimali Azərbaycan ilk dəfə muxtərə tələbin irəli sürülməsi 1905-ci il Qeyrət Partiyasının yaradılması ilə və 20-ci əsrin əvvəlidir. Doğrudur, o dövrə aiddir. 3-cü Dövlət Dumasında Azərbaycanlı deputatların xalqımızın hüquqları müdafiə uğrunda mübarizə aparması 1907-dir. 3-cü Dövlət Dumasının çağırılması. Bu niyə yanlışdır? Burada çox bir incə məqam var. Deputatlar ifadəsi yanlışdır. Çünki burada hansı birlik yoxlanılır? Yəni, 3-cü Dövlət Dumasında yalnız bir Azərbaycanlı nümayəndə olub. Ona görə deputatlar, yəni toplu bir deputatlardan danışa bilmərik. Bu da yanlışdır. Doğru cavab olacaq D variantı.